Salam, 8 mart 2026-cı ildə uğur kurslarına keçirilən buraxılış imtahanı 5. 11-ci siniflər üçün nəzərdə tutulmuş riyaziyyat suallarının izahına baxaq. Birinci sual. A-nın hansı natural qiymətində kəsri düzgün kəsr olar? Bunu da əziyyət çəkməyə ehtiyac yoxdur. Kəsrin düzgün kəsr olması üçün surəti məxrəcindən kiçik olmalıdır. Bu şərti ödəyən ədəd yalnız ilə 1-dir variantlardan. Növbəti 5 üstü x kvadrat çıxılsın 3x bərabər 625 5 üstü 4-dür. Əsaslar eyni olarsa biz qüvvətlərin bərabərləşdiririk. 4-ü bərabərliyin soluna atsaq kvadrat tənliyi alınır. Bu kvadrat tənliyi də vuruqlara ayırsaq x minus 4 x plus 1 şəklindədir. Yəni viyyət ilə vuruqları ayırmaqla diskriminantla fərqi yoxdur. Köklərini tapsaz bunun bir kökü 4 olacaq. Digər kökü isə mənfi 1 olacaq. Kiçik kökün soruşur, cavab mənfi 1. Növbəti funksiyanın təyin olunmasını soruşur. Diqqətlə baxsaq kökün dərəcəsi tək ədəddir. Kökün dərəcəsi tək ədəddirsə, onda x istədiyi qiyməti ala bilər. Yəni x-in istənilən qiymətinə bu təyin olunub. Mötərizəni açaq. Mötərizə belə açılacaq. 3x kvadrat çıxılsın 7x üstəgəl 6x çıxılsın 14 bərabərdir. 3x kvadrat çıxılsın x çıxılsın 14. Və bu çox ədlini də bunun altından elə yazıram. Üstəgəl ax, üstəgəl b. 3x kvadratlar eynidir. Deməli görürük ki, a-mız mənfi 1 imiş. B-miz isə mənfi 14 imiş. Deyir, AB hasilini tap, hasil 14. A-mız mənfi 1, B-miz mənfi 14. 35. Kosinus 240 dərəcə. Deməli, kosinus 240 dərəcəni biz 270 çıxılsın 30 dərəcə yaza bilərik. Bu, özü 3-cü bucağıdır. Kosinus orada mənfidir və ad dəyişib olur sinus 30 dərəcə. Bu da mənfi 2-də 1-dir. Mənfi 2-də 1. Növbəti, sinus 330 dərəcəni biz 360 çıxılsın 30 dərəcə yaza bilərik. 4-cü rübün bucağı olduğu üçün sinus orada mənfidir və qalır sinus 30 dərəcə. Adı dəyişmir. Yəni mənfi 2-də 1. Kotangens 225 görürük məxrəcdə. Bunun da yerinə 270 çıxılsın 45 yaza bilərik. 3-cü rübdə kotangens müsbətdir. Adı dəyişib olur tangens 45. O da 1-dir. Onda verilən kəsir bərabərdir. Kosinus 240 dərəcəni biz mənfi 2-də 1 tapdıq. Vurulsun, 3 vurulsun. Sinus 330 dərəcədə mənfi 2-də 1-dir. Bölünsün kotangens 225 dərəcə 1 idi. Onda olur mənfi 2-də 1, üstəgəl 2-də 3 bölünsün 1. Bu da bizə verir elə 2-də 2-ni, yəni 1. Növbəti. A bu 2 rəqəmli ədəd olduğu üçün 10A plus 1A deməkdir, yəni 11A bölünsün 11B vurulsun. 3 dənə A bir təkli onluq, yüzlük olduğu üçün 100A, 10A, 1A olur 111A bölünsün 111B və ixtisarlardan sonra 11-lər gedir, 111-lər gedir, qalır A kvadrat böl B kvadrat. Yəni C variantı. Növbəti. Biz burada A-ya 3K, B-yə 2K, C-yə də 5K deyək. Cəmləri 40-a bərabərdir. Bunları cəmləsək, onlar 10K bərabərdir 40. K-nı tapırıq 4. Onda 3 4-ün 12 A-dır. 2 4-ün 8 B-dir. 5 4-ün 20 C-dir. Bizdən bunların hasilini soruşur. 12 vur 8 vur 20. Deməli, bu da bizə nə verir? 1920 verir də, səhv etməsəm. 2 8-in 16. Deməli, 24 vur 8 1920. Düzbucağlının uzunluğunu 40% azaldıb enini 40% artırdıqda sahəsi neçə faiz azalar? Düzbucağlının sahəsi n vurulsun uzunluqdur. Buna 100% götürək. Uzunluğun 40% azaltsaq bu olur 60%, yəni 0,6A. Enini 40% artırsaq bu 140%dir. Bu da 1,4B'dir. Buna da x%. AB-lər ixtisar getsə x bərabərdir. Alınar 84% və burada da neçə faiz azalma baş verir? 100%-dən 84%-ə düşüb 16% azalma baş verir. Qutuda 4 sayda U var. U'ların sayı 4 dənədir. G'lərin sayı, G'nin sayı 5 dənədir. Və 6 sayda R hərfi var. R'nın da sayı 6 dənədir.
Təsadüfən 1-1 olmaqla ardıcıl olaraq cəmi 4 hərf seçilir. Təsadüfən 1-1 olmaqla ardıcıl olaraq 4 hərf seçilir. Hərflərin çıxarıldığı ardıcıllıqla uğur sözünün ucur yazılıb. İndi bura yazısının alınması hadisəsinin ehtimalı. Ehtimal bərabərdir. Bura nə edirik? Birinci dəfə U hərfinin çıxması bizə lazımdır. Cəmi neçə hərf var? 4 üstə 5, 9, 9 üstə 6, 15 hərf var. U-nun çıxmasının əlverişli hallarının sayı 4 vurulsun. U-nun birini çıxartdıq, artıq yerdə 14 dənə mümkün hal qaldı. C çıxmasının əlverişli hallarının sayı 5-dir. Artıq yerdə növbəti U üçün 13 dənə əlverişli mümkün hal qalır. U üçün biri getmişdi bayaqları. 3 dənə əlverişli hal qalır. Vurulsun. R-nın çıxması üçün bütün mümkün hallar qalır 12 dənə. Çünki hər dəfə 15 dənə idi əvvəl. Bir dənəsi getdi, qaldı 14 dənə. Yəni U çıxdı, qaldı 14 dənə. C çıxanda qalır 13 dənə. U çıxanda qalır 12 dənə. R-nın tapılması üçün, çıxması üçün əlverişli halların sayı 6-dır bizim üçün. Burada ixtisarlar aparırıq. 3, 5-in 15 olur. Sonra 6 ilə 12 gedir, 2 qalır. Burada deməli 14 ilə 4-ü aparsaq 2-yə, burada 7 qalır. Burada 2 qalır. 2-lər ixtisar gedər, qalar 91-də 1, yəni 7 vur 13-də 1. Silindrin oturacağının radiusu, silindri çəkək. Oturacağının radiusu 8, hündürlüyü 12 olarsa ox kəsiyinin diaqonalı. Ox kəsiyi bu A, B, C, D düzbucaqlısıdır. Yaradırıq burada. 8-dirsə, onda bu tərəfdə 8-dir. Diametri 16-dır. Ox kəsiyinin diaqonalı bu AC-ni bizdən soruşur. Biz burada düzbucaqlı üçbucaq görürük. Pifaqor teoremi ilə A kvadrat plus B kvadratla 20 tapmış oluruq diaqonalı. Növbəti sualımız isə ədədlərdən hansı irrasionaldır? İrrasional ədəd belə deyək, kök çıxmayan ədədlər kimi baxa bilərik. Bu rasionaldır. 9-da 4-dən 3-də 2 çıxır. %9-dan 10-da 3 çıxır, rasionaldır. Bu da rasionaldır. Bax, kök çıxmayan ədəd irrasional budur. KB toxunandır. AB-nin AC-yə bərabər olduğunu deyib. Bucaq ACB 80 dərəcədir. Bura CBD-ni soruşur. Bax, bu bucaq bizdən soruşur. Əgər C bucağı 80 dərəcədirsə, onda B bucağı, yəni ABC bucağı da 80 dərəcə olacaq. Çünki bu bərabər yanlı üç bucaqdır. Burada deməli A bucağı var. Üç bucağı görürük içəridə biz. A bucağı 180 çıxılsın. 2 dənə 80 dərəcə olacaq. Yəni 20 dərəcə. Bura düşür 20 dərəcə. A bucağı daxilə çəkilmiş bucaq olduğu üçün söykəndiyi qövsün yarısıdır. Deməli bizdə BC qövsü 40 dərəcədir. KD toxunan BC də vətər olduğu üçün toxunanla vətər arasındakı bucaq, yəni bucaq CBD onlar arasında qalan qövsün yarısına bərabərdir. Yəni bu 40 dərəcəli qövsün yarısıdır, 20 dərəcə. Növbəti, kotangens x bərabər -1. Biz burada nə edirik? Mötərizənin içərisini yazırıq, bərabərdir. Məlum düstura görə arc kotangens -1 üzərinə gəl pi k. 2x çıxılsın pi bölü 3 bərabərdir. Arc kotangensdə mənfi olduqda argumentində. Burada biz pi-dən çıxırıq. Arc kotangens 1-i üzərinə gəl pi k. 2x çıxılsın pi bölü 3 bərabərdir. Arc kotangens 1 pi bölü 4'də olur. Pi-dən pi bölü 4'ü çıxanda qalır 3 pi bölü 4 üstə gəl pi k. Sonra 2x-i tapmaq üçün 3 pi bölü 4'ü saxlayırıq. Pi bölü 3'ü keçirdirik bərabərliyin sağına. Üstə gəl 2 pi k. 2x bərabər ortaq məxrəc 12-dir. Burada olur 3 dəfə, burada 4 dəfə. 9 üstə 4, 13 pi. Üstə gəl 2 pi k. Hər tərəfini 2-yə bölsək alınar 13 pi bölü 24. Üstə gəl pi k. 13 pi bölü 24 üstə pi k. On 13 pi bölü 4 bir dəqiqə. Səhv elədikmi? 9, o da 4, 13 pi bölü 2 pi k nə yazmışam bura? Bura 2 pi k yoxdur. 2 pi k deyil və olur pi k bölü 2. Budur. 2 pi k deyil, pi k'dır. Belə.
İki rəqəmli ədəd üçün AB-nin açılışının biz 10A üstəgəl B olduğunu bilirik. BA-nın 10B üzərinə gəl A olduğunu bilirik. Bölünsün A plus B bərabərdir 5-ə. Surəti sadələşdirsək, olar 9A çıxılsın 9B və 5-i ilə çarpaz vursaq, olar 5A üstə 5B. A-ları bir tərəfə atsaq, B-ləri də bir tərəfə atsaq, burada 2 ixtisar var. Alınar 2A bərabərdir 7B. A və B rəqəmlərdir. Bu şərti ödəyən rəqəmlər yalnız A7, B2 olanda mümkündür. Hasili də 14-dür. Növbəti loqaritma ifadəsinin qiymətini tap. Burada biz 2-dən 3 biraz yer dəyişmə eləyib bu şəklə gətirək. Loqaritma 2-dən 3 vurulsun. Bunu gətirirəm bura. Loqaritma 3 əsasdan 11 vurulsun. Loqaritma 11 əsasdan 13 vurulsun. Loqaritma 13 əsasdan kök altı 2. Belə bir qaydaya müraciət edirik. Loqaritma A əsasdan B vurulsun. Loqaritma B əsasdan C vurulsun. Loqaritma C əsasdan D. Burada eyniləri atırdıq. Birinci ilə sonuncu qalırdı. Loqaritma A əsasdan D. İndi baxıram 3 ilə 3, 11, 11, 13, 13. Hamısı gedir, yerdə qalır. Loqaritma 2 əsasdan kök altı 2. Bu da bizə verir 2-də 1-i. Yəni 0,5. 46. 60 dərəcəli ikiyüzlü bucağı belə çəksək, 60 dərəcə bax buradır. Daxilində verilmiş nöqtə hər iki üzdən 9 sm məsafədədir. Buradan bura qədər də məsafə 9-dur. Bu üzə qədər də perpendikulyar çəkirik. Məsafə 9-dur. Bu nöqtədən ikiyüzlü bucağın tilinə qədər məsafə. Bax, bura tildir. Bura qədər məsafəni bizdən soruşur x-i. Ümumiyyətlə biz planimetriyədən bilirik ki, bucağın daxilində götürülmüş nöqtədən üzlərə qədər, tərəflərə qədər daha doğrusu məsafələr eynidirsə, həmin nöqtə ilə biz bucağın təpə nöqtəsini birləşdirsək, bu tənbölən rolunu oynayır. Yəni 60 dərəcəli bucaq 30-30 şəklində ayrılır. 30-30. Burada düz bucaqlı 3 bucağı görürük. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Cavab 18. Həndəsi silsilədə bu qayda ödənilir. Deyir, bu doğru olarsa B3 vur B7-ni tap. B1-i saxlayıram. B4-ü biz B1 vurulsun Q-nün kubu. B10-u B1 vurulsun Q-9 şəklində yazırıq. B1-dən 3 dənədir B1-in kubu. Q-nün qüvvətlərini toplayanda 12 olur. Bərabər 27. Biz bunu kubun mötərizə xaricinə çıxarsaq, qalar B1 Q üstü 4 bərabər 27. Hər tərəfdən 3-cü dərəcədən kök alsaq, alınar B1 Q üstü 4 bərabər 3. Çünki 27 3-ün kubudur. İndi gələk verdiyi suala. B3-ü yazıram B1 vurulsun Q üstü 2. B7-ni yazıram B1 vurulsun Q üstü 6. Oldu B1-in kvadratı Q üstü 8. Buradan da kvadratı mötərizə xaricinə saxlasaq, yerdə qalar B1 Q üstü 4. B1 Q üstü 4 də bizdə 3-ə bərabər idi. 3-ün kvadratı 9. Vektorları perpendikulyarı. Perpendikulyarlıq şərti belə idi. Uyğun komponentlərin hasili 0-a bərabərdir. Yəni 5x bərabər buradan 20 alınır. X bərabərdir 4. Kompleks ədədi üçün həqiqi hissə ilə xəyali hissənin hasili 9-da 1-ə bərabər. Həqiqi hissə üstü A-dır. Xəyali hissə i-nin əmsalıdır. Yəni 3 üstü A minus 3. Bu bərabər 9-da 1-ə. Bura qüvvətlər vurmada toplanır. Olur 2A çıxılsın 3. 9-da 1, 3 üstü mənfi 2-dir. Əsasları atırıq, qüvvətlərin bərabərləşdiririk. A buradan tapılır 2-də 1 və ya 0,5. Burada A bərabər 7-nin kvadratı üstü 100, B-ni 3-ün kubu üstü 100, C də 40 üstü 100-dür. Buradan alınır 49 üstü 100, buradan alınır 27 üstü 100. Qüvvətlərin ya eyniləşdirməliyik, ya da əsasların. Burada əsaslar eyniləşmir, qüvvətləri eyniləşdiririk. Müqayisədən görünür ki, qüvvətlər eynidir, atırıq gedir. Əsaslar vahiddən böyük olduğu üçün əsası böyük olan daha böyükdür. Yəni A C-dən böyükdür, C də B-dən böyükdür. 51. Qüvvətdə toplama olduğu üçün biz bunu 9 üstü x vur 9 üstü 1 şəklində yazırıq. Vurulsun 5, çıxılsın 5 vur 9 üstü x bərabər 324. Bu sanki 9t çıxılsın 5t deməkdir. Yerdə qalır 4 dənə 9 üstü x bərabər 324. 9 üstü x bərabər 324-ü 4-ə böləndə 81 alınır. X bərabər 2. Çünki 9-un kvadratı 81-dir. Burada nə edirik? Biz
2 üstü x plus y saxlayırıq. 8-i 2-nin kubu şəklində yazsaq, 2-ləri atırıq, alınır x plus y bərabərdir 3. İkinci tənlikdə x, y mötərizə xaricinə çıxarsaq, qalar x üstəgəl y bərabər 72. X plus y bizdə 3 olduğu üçün bunun yerinə 3 yazsaq, onda x, y 24 tapmış olaraq. Doğru cavab 24. Tərəfləri 6, 6, 8 olan 3 bucağın böyük bucağının kosinusu. Tərəfləri 6, 6, 8 olan 3 bucağın böyük bucağının kosinusu. Böyük bucaq böyük tərəfin qarşısında durandır. Bax, bizdən bu kosinus alfanı soruşur. Kosinuslar teoreminə görə kosinus alfa bərabərdir 6-nın kvadratı üstəgəl 6-nın kvadratı çıxılsın qarşıdakı tərəfin kvadratı bölünsün 2 vurulsun həmin o bitişik tərəflərin hasili. Burada alınır 36, 36, 72 çıxılsın 64 bölünsün 2 6-nın 12, 12-ni də 6-ya vursaq 72. 72-dən 64 çıxanda qalır 8 bölü 72 bərabərdir 9-da 1. 54. F tək funksiyadır və J-ni bizə verib. F -2 6-dır. J2-ni soruşur. Əvvəla J2 bərabərdir. X-ların yerinə 2 yazsaq olar 3 vurulsun 2-nin kvadratı üstəgəl 4F2. Yəni 2-nin kvadratı 4, 3 4-ün 12 üstəgəl 4F2. Fx tək funksiyadır. Əgər f -2 6-dırsa, onda tək funksiyanın xassəsinə görə mənfi gəlir qarşıya. Mənfi f2 bərabər 6 alınır. Buradan da alınır ki, f2 ilə bizdə mənfi 6 imiş. Gətirib burada nəzərə alırıq. 12 üstəgəl 4 vurulsun. f2 bizdə olur mənfi 6. Yəni 12 çıxılsın 4 6-nı 24. Cavabımız mənfi 12. 2 2-nin deməli 4. 3 4-ün 12. 55. A və B prizmaları oxşar olarsa B prizmasının hündürlüyünü tap. Qeyd eləyək ki, bu suala oxşar sual 11-lərin buraxılış imtahanında düşmüşdü. Prizmanın həcmi, oturacağının sahəsi, bir də hündürlüyündən söhbət gedir. Biz bilirik ki, prizmanın ümumiyyətlə həcmi tapılır S oturacaq vurulsun H düsturu ilə. Həcmimiz 16-dır. 16 bərabərdir. Oturacağın sahəsini 8 verib, hündürlüyün bilmirik. Onda buradan hündürlük bərabərdir. Yəni A fiqurunun hündürlüyü 2. Digər tərəfdən oxşarlığa müraciət edirik. Çünki oxşardırlarsa, oxşarlığın xassəsi belə idi. Uyğun xətti ölçülərin nisbətlərinin kubu həcmlər nisbətinə bərabərdir. Onda buradan alınır ki, 2 bölünsün HB-ni bilmirik. Bizdən elə onu soruşur. Bunun kubu bərabərdir. VA, yəni A-nın həcmi bölünsün B-nin həcmi. Burada ixtisar gedir. 8-də 1 qalır. Və neyinirik? Burada yazırıq ki, 2 bölünsün HB bərabərdir. Yəni B fiqurunun hündürlüyü. Kubu 8-də 1 olana qədər 2-də 1-dir. Və buradan alırıq ki, B fiqurunun hündürlüyü 4 imiş. Doğru cavabımız 4. 55-ci sual. Bu qədər. Sağ olun.